Bugün Ukrayna Prezidenti Volodymyr Zelenski, BMT'nin başkatibi Antonio Guterres ve Türkiye Prezidenti Recep Tayyip Erdoğan Ukrayna'da bir araya gelir. Rusya üçtərəfli görüşü yaxından izleyir. Federasiya Şurasının Xarici Əlaqələr Komitəsinin sədri Grigori Karasin görüşlə bağlı bir sıra məqamlardan narahatdır. Rusya BMT rəsmisinin səfəri fonunda Ukraynanın təxribat törədəcəyi ilə bağlı xəbərdarlıq edib. Birləşmiş Millətlər Təşkilatının baş katibi Antonio Guterres Ukraynaya səfəri çərçivəsində ilk olaraq Lvov Universitetinə baş çəkib. Növbəti saatlarda Guterres Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan və Ukrayna lideri Volodymyr Zelenski ilə görüşəcək. Səfərin ikinci günündə baş katib Odessa limanına da baş çəkəcək. Ukraynada və onun ətrafında hadisələrin gələcək inkişafı Ukrayna Prezidenti Volodymyr Zelenski, Türkiyə ilə həmkarı Rəcəb Tayyip Erdoğan və Birləşmiş Millətlər Təşkilatının baş katibi Antonio Guterres arasında keçiriləcək görüşün konkret nəticələrindən asılıdır. Bu sözləri Rusiya Federasiya Şurasının Xarici Əlaqələr Komitəsinin sədri Grigori Karasin Telegram kanalında yazıb. Bildirib ki, ölkəsi üçtərəfli görüşü yaxından izləyir. Karasin hesab eləyir ki, Birləşmiş Millətlər Təşkilatı baş katibinin səfər marşrutundan tutmuş müzakirə mövzularına gedək, hər şey bir qədər müəmmalıdır. Nüvə enerjisi üzrə Beynəlxalq Agentliyin ekspertlərinin nüvə stansiyası ətrafında artan qlobal narahatlıq fonunda Zaporojiyə niyə baş çəkmədiyi hələ də tam aydın deyil. Odur ki, gəlin nəticəsini gözləyək deyə Karasin əlavə eləyib. Ukrayna silahlı qüvvələri Rusiyanın nəzarətində olan Zaporojiya atom elektrik stansiyasında təxribat törətməyə hazırlaşır. Rusiya Müdafiə Nazirliyinin sözçüsü Igor Konashenkov ənənəvi briefingdə belə bir açıqlama verib. Bildirib ki, Ukrayna törətdiyi təxribatın məsuliyyətini Rusiyanın üzərinə yıxmağa çalışacaq. Kiyev avqustun 19-unda BMT-nin baş katibi Antonio Guterres'in Ukrayna səfəri zamanı Zaporojiya atom elektrik stansiyasında rezonanslı təxribat törətməyə hazırlaşır. Nəticədə isə Rusiya elektrik stansiyasında texnogen fəlakət yaratmaqda ittiham olunacaq. Həmin gün Ukrayna Silahlı Qüvvələrinin 44-cü Artilleriya Brigadasının bölmələri Nikopol şəhərində yerləşən atəş mövqələrindən Zaporojiya artilleriya zərbələri endirməyə planlaşdırılır. Qeyd etmək lazımdır ki, Rusiya qoşunlarının nə stansiya ərazisində, nə də ona kiçik ərazilərdə ağır silahları yoxdur. Orada yalnız təhlükəsizlik bölmələri var. Rusiya Silahlı Qüvvələri Zaporojiyanın təhlükəsizliyini təmin etmək üçün lazımı tədbirlər görür. Qeyd eləyək ki, Zaporojiya atom elektrik stansiyası Rusiyanın nəzarətində olsa da, oradakı nüvə əməliyyatlarını Ukraynalı heyət həyata keçirir.